Azərbaycandakı dini konfessiyaların rəhbərləri və din xadimlərinin işğaldan azad edilən Ağdam rayonundan səfəri başa çatıb. Səfər çərçivəsində din xadimləri Qarabağ xanlarının abidələr kompleksini və imarət qəbirstanlığını ziyarət edib. Ermənistanın müharibə cinayətlərinin nəticələri ilə tanış olublar. Daha sonra din xadimləri Ağdamın Şəhidlər xiyabanında olublar. Orada dəfn olunan Azərbaycanın milli qəhrəmanları Allahverdi Bağrov, Ələbbas İskəndərov və digərlərinin məzarını ziyarət edib, şəhidlərin ruhuna dualar oxuyublar. Səfər iştirakçıları Ağdam Cümə məscidinə gələrək Qafqaz Müsəlmanları İdarəsinin sədri Şeyxülislam Allah Şükür Paşazadənin imamətliyi ilə namaz qılıblar. Bu xəbər gələndə mənim ürəyim ağrıdı. O həmin Ağdamı yox, bayaqları mənim yanımda oturan Yahudi icmasının rəhbəri Milli Xəzrətləri deyirdi ki, bura Xərəşimə'yə oxşuyor, daha çox oxşuyor. Qəbristanlıqda 150-dən çox şəhid qəbirlərinin qazılıb çıxarılmasını gördüm. Onlara münasibətini, yəni insanlıq münasibəti deyil. O ermənilər və dünyada olan erməni fəlislər həmişə bunları dəstəkləyiblər. Amma mən ümid edirəm ki, bizim bugünkü qələbəmiz bütün İslam dünyası üçün bəlkə də böyük bir qələbədir. Rəhbərimiz İlham Əliyev cənablarının fədakarlığı, onun gedib Şuşada qalması, cıdır düzünə getməsi, orada olması, əlbəttə ki, bu bizi bir daha bütün Azərbaycan xalqına fərəh gətirir, ümid gətirir, gələcəyə ümid gətirir. Biz inanırıq ki, inşallah bu torpaqlar çiçəklənəcək, bu torpaqlarda azan səsləri gələcək. Səfərdə iştirak edən dini konfessiya rəhbərləri və digər nümayəndələr düşmənin Ağdamda törətdiklərini insanlıq əleyhinə cinayət adlandıraraq, bu ərazilərin tezliklə abadlaşdırılacağına inandıqlarını bildiriblər. Mən burada gördüklərimdən dəhşətə gəldim. Dua edirik ki, Allahın köməkliyi ilə burada gözəl layihələr icra olunsun. Bilirəm ki, bir neçə xarici ölkə də buradakı bərpa işlərində iştirak etmək istəyir. Qoy bütün bu işlərdə Allah yardımcımız olsun və bura Azərbaycanın gözəl bir güşəsinə çevrilsin. Красоту Азербайджана. Пусть Бог благословит этот проект и пусть помогает всем, чтобы это был красивый уголок Азербайджана. И когда мы доехали до того места, Əvvəllər dəfələrlə gəldiyim torpağa bu dəfə ayaq basanda hər şeyin yerlə bir olduğunu gördüm. Yolun kənarında hər 20 metrdən bir istehkamçılar bizim müqəddəs torpağımızdan mina çıxarırlar. Güllü çiçəkli Ağdamdan heç nə qalmayıb. Bura gələrkən yolda hamının üzündə təbəssüm var idi. Amma burada gördüklərimizdən sonra bu təbəssüm yox olub. Bu kabusdur. Простят меня мои коллеги и те, кто меня будет слушать. Это кошмар. O mənfir düşmənlərimiz başa düşə bilmirlər ki, hələ də bəlkə başa düşməyiblər ki, haqsızlıq badəsini tutub əlində dünya kiçilməsin sənin gözündə. Çox da at oynatma cidir düzündə. Ulu Türk xalqının kükrəməsi var. O indi bildi ki, ulu Türk xalqı kükrəyəndə düşmənlərimizin ayağının altından torpaq qaçır. Я думаю, что сегодня Всевышний смотрит сверху. Mənə elə gəlir ki, uca Allah bizə baxaraq bu sınaqdan uzaq çıxdığımızı görür. Bura geri qayıtdıq. Amma düşüncələrimiz başqadır. Qurmaq, yaratmaq, insanları bir araya gətirmək fikrindəyik. İnşallah Allah bizi bu gün bir yerdə görüb bu torpaqlara xeyir bərəkət nazil edəcək. Allah prezidentimizə də bu yerlərə həyatı qaytaran hər kəsə də güc və qüvvət versin. Наш президент и всех, кто занимаются этого восстановления работы, этого возврат жизни на этого местах. И когда азербайджанский солдат приходил в свои Azərbaycan əskəri işğaldan azad etdiyi torpaqlara gələndə ermənilər kimi qocaları, qadınları və uşaqları öldürmədi, heç yeri dağıtmadı. Azərbaycan əskəri məscidi görən kimi ora daxil oldu və dua etməyə başladı. Şeyxülislamın təşkil etdiyi bu səfərdən sonra bir daha əmin olduq ki, doğma torpaqlarımıza görə hər zaman dua etməliyik. Ni na sekundu ostavit molitvu za svoyu zemlyu. İslamla bağlı abidələri ümumiyyətlə məhv eləmək, İslamla bağlı tarixi yerləri məhv eləmək ən dəhşətli özlərinin erməni kilisəsi kilisbi nümayəndə kimi dünyaya göstərən, xristiyan kimi dünyaya göstərən bir xalq, hətta Alban mədəniyyəsi, Alban xristiyan ilisini məhv eləyiblər. Orada deməli o kiliselərdə, o məbədlərdə, o deməli komplekslərdə
neler eləyiblər, saxtalaşdırıblar. Erməni vandalizmi görürük, Xudavəngdə gördük, Ağoğlanda gördük, o vəhşiliyi biz hər yerdə gördük. Bugün də Ağdam bizim üçün bariz numunə idi. O istəkamları gördük, orada yaradılan o səngərləri gördük, orada hərbi üçün, öz hərbiləri üçün yaratdığı o istəkamlar təbii ki, özü-özlüyündə deyir ki, bunlar doğrudan da buna elə yaratmışdılar ki, təbii ki, bunlar heç inanmırdılar ki, Azərbaycan ordusu bu qədər güclənəcək və Cənab Prezident İlham Əliyevin rəhbərliyi altında öz torpaqlarını qısa müddətdə, 44 gün müddətində azad edəcək. Səfərin sonunda dini konfessiyaların rəhbərləri və din xadimləri Qiyaslı məscidində olublar.